Azər təşəkkür edirik. Qalmaz belə, qalmaz dünya. Hər vaxtınız xeyir olsun sevgili tamaşaçılar. Bəlkə də doğrudan da belədir. Gəlinli, gedimli, sonuncu ölümlü dünyanın bir məqamını, bir dəmini fikirləşəndə doğrudan da qalmaz belə, qalmaz dünya deyirik. Və belə deyirlər ki, insanın ən gözəl yeri insanın evidir. Yetər ki, o evdə dinçlik olsun, iman olsun, aşk, eşq olsun, barış olsun. Və elə bu dəm, bu məqam, bax, elə bizim bu verilişimizin azcana bitməsindən sonra heç dayanmadan, durmadan çıxın küçələrə, insanlara salam verin, gülümsəyin, bir körpəcə uşağın başını sığallayın, qarşınıza bir pür rəngi, çay qoyun, dincəlin, bir gözəl musiqiyə qulaq asın, sevin, sevilin. Çünki bu həyat, bu dünya sevməyə və sevilməyə dəyər. Yaşamaq, insan ömrü, insan həyatı savaşlar üçün və düşünmək üçün o qədər qısadır ki, nədən biz bütün ömrümüzü, günümüzü bizə nifrət edənlərə vaxt sərf edək? Əgər biz bütün həyatımızı bizə nifrət edənlərə, nifrət etməyə sərf etsəydik, bizi sevənləri sevməyə vaxtımız belə qalmazdı. O dəm, o məqam, vaxtdan, məqamdan istifadə edib bizim sevdiklərimizi və bizi sevənləri bugünkü verilişimizə dəvət edib sizinlə bir gözəl, duyğusal bir verilişə qonaq gəldik. Və bugün sizin duyğulu könüllərinizin sarı simini çala biləcək qonaqlarımız Azərbaycan poeziyasının ötən 170-ci illərində öz istedadı ilə və bacarığı ilə seçilən kövrək duyğulardan yoğrulmuş şeirlər müəllifi, mənalı susan, tutarlı danışan, kaloritli, cazibəli və yapışıqlı bir şairi biz Bahadur Fərman bugün sizin və bizim qonağımızdır. Eyni zamanda bugün bizim bu musiqi düzümüzü, sizin bu zövqünüzü oxşayacaq ən gözəl musiqi ərmanlarını verəcək qonağımız isə Respublikamızın əməkdar artisti Şəhadət Ömərovdur və Şəhadət Ömərovu da bugünkü verilişimizdə görməyimizdən çox məmnun olduq və Dəyişmə Aşıq yarışmasının qalibi Aşıq Şaiq İncəli sizlərə saz ovqatını yaşadacaq və bugün bizim bu musiqili proqramın musiqi bəzək düzəni, yəni bu gözəl peşəkar xanəndəmizin deyək, sənətkarımızı deyək, müşahidə edəcək ansamblımız isə Azər Zakiroğlunun rəhbərliyi ilə, bax, bu gözəl ansambldır. Hər birinizə xoş gəlmişsiniz deyirik. Çox sağ olun. Duyğulu könüllərin demək olar ki, duyğulu tellərini bugün dindirəcək, tərpədəcək və sarı simlə toxunacaq qonaqları bugün sizlərsiniz. Bahadur müəllim, xoş gördük hər birinizi. Nə var, nə yox, necəsiniz? Çox sağ olun, hər şey yaxşıdır. Bir qanadlı quş idim, güllərə qonmuş idim. Ömrüm bahar çağında, gəzirdim gül bağında. Əl elədi bir gözəl, gəl, Bahadur, gəl. Mən də Çiçək xanımın bu dəvətini böyük məmnuniyyətlə qəbul elədim, gəldim. Əvvəl onu deyim ki, bu studiya çox gözəldir, müasirdir. Mən belə bir şey demək istəyirəm. Gəncədə yaşayırıq, Gəncənin dəyişdiyini görürük. Gözümüzün qabağındadır. Bu studiyayla Gəncənin bugünkü bəzəyi, düzəyi, gözəlliyi elə bil bir-birini tamamlayır. Belə bir şəhərə belə bir studiyada lazım idi. Bundan başqa, Çiçək xanım, sizin verilişə mübarək deyirəm. Təşəkkür edirəm. Uğurlu olsun, uzun ömürlü olsun. Çox gözəl verilişdir, çox belə gərəkli verilişdir. Nə üçün gərəklidir? Gəncə məlumdur. Azərbaycanın sayılan, seçilən şəhərlərindən biridir. Bəzən deyirlər, ikinci şəhərdir. Mən şəhərləri sıraya düzmək istəmirəm. Bütün şəhərlərimiz gözəldir. O cümlədən, başda Bakı olmaqla, Gəncəmiz daha gözəldir. Gəncədə çox yaxşı, dəyərli yazıçılar, şairlər var. Qərib Mehdidir, Sahib İbrahimlidir, İnqilab İsaqdır, Aləm Zərəlizadədir, Xəzan Güldür, bir çoxlar, Aydın Murov Dağlıdır, mən dostlarım, nə ola bilər, kimisə adı yazma düşmür. Bu adamların hər biri Azərbaycan ədəbiyyatını, təkcə Bakıda yox, Azərbaycanda yox,
Azərbaycandan çox-çox kənarlarda, o cümlədən siz də o cərgədə təmsil eləməyə hər cür haqqı var, hər cür imkanı var. Mən elə bilirəm ki, bu studiya, sizin bu studiya, bu veriliş bu mənada o ehtiyacı ödəyəcək. Ona görə də mən istəyirəm, deyəm ki, sizin verilişin tamaşaçılarına, mən sizi də təbrik edirəm, sizlə xoş gördük, çox gözəldir. Azərin gözəl ifasından sonra doğrudan da bu dağı daşı yadımıza saldı, gülləri, çiçəkləri, çox sağ ol Azər. Çox gözəldir. Yaşamaq eşqi yaratdı. Təşəkkür edirik. Bax, xeyli adamlar, xeyli yaradıcı dostların adını sadaladınız. Elə bilirəm ki, bu cərgənin ön sırası Bahadır Fərmanın yeridir. Və biz də səhv eləməmişik bu seçimdə Bahadır Fərmanı ilk verilişlərimizin ilk qonağı kimi bir yaradıcı bir insan və eyni zamanda Gəncəmizin salib seçilən ziyalısı və ağsaqqalı kimi xeyir duanı sizdən almaqda yəqin ki, səhv eləməmişik. Çox gözəldir, çox gözəl. Və elə bilirəm ki, biz sizin ən gözəl şeirlərinizi və çox səmimi etiraflarınızı sizdən ala biləcəyik. Şəhadət müəllim, nədənsə xəyala getdiniz. Siz elimizin, babamızın salib seçilən sənətkarlarındansınız, ancaq az-az görünən sənətkarlarındansınız. Nədənsə bu reklamdan qaçan, yoxsa televiziyadan qaçan bir sənətkar kimi biz sizi çox az-az görürük. Bu dəm, bax bu duyğusal bir verilişdə özünüzü necə hiss eləyirsiniz və tamaşaçılarımızla nə bölüşmək istəyərdiniz? Çox Bahadır müəllim gözəl dedi. Birinci, bütün tamaşaçıları və sizin verilişinizi bir daha salamlayıram. Gözəl verilişdi. Gözəl də bugünkü şairimiz də, aşığımız da, ansamblımız da hamısı elə duyğulu insanlardır. Qaldı mən şov biznesdə deyiləm, ona görə az-az olurum bu televiziyada. Biz Sovetlər devrindən bütün dövlət tədbirlərində çıxış edirdik, dəvət edirdilər. Yaşasın bizim Göygöy Dövlət Ansamblı ki, bizi bütün dünyada tanıtdı. Bütün gözəl orada ifaçılar, gözəl Şahnaz xanım, Rövşən Behçət, Ali Mirzayev və digər müğənnilərimiz bütün dünyanı biz gəzdik. Başda Şahnaz xanım olmaqla vaxtı ilə Fikrət Verdiyev, indi də gənə qayıdıb gəlib. Yəni, dünyanı gəzdik, dolandıq və bu gündə elə həmin o təəssüratlarla yaşayırıq burada. Allah canınız sağ eləsin, biz sizin verilişinizi alqışlayıram. Bütün gəncələr və doğrudan da bayaq dediniz, Gəncə şairlər deyərdir. Burada əsasən Nizami Gəncəvi birinci durur. Nizami torpağında demək, gözəl şeir yazmamaq günahdır. Bəli. Çünki bura Nizami Gəncəvinin oğlağıdır. Nizami Gəncəvi sözünü deyib. Hamı şair kimi yetişmək üçün, hamı ondan su içib onun bulağından. Elə deyil mi, Fərmi müəllim? Mənim bir dostum var, Vahid Bəhmənli. Bəli. Gözəl şairdir. Onun bir şeiri var, o şeirin məzmunu biləm. Deyir, mən də kürəyə bax Allah. Nizamidən sonra şeir yazıram. Ən gözəl bir şeir. Ancaq Nizami özü də deyirdi ki, şeirdən ucalıq umma dünyada. Çünki Nizami ilə qurtardı o da. İndinin özündə də yaradıcı şəxslərin hər bir bəlkə də Şeyx Nizaminin özündən bəhrələnib bugünkü səviyyəyə qədər gəlib çatıblar. Aşıq Şaiq, buyurun, Doğulu Könüllər Verilişinin siz də birinci dəfədir qonağısınız, buyurun. Mən də bütün tamaşaçılarımızı salamlayıram. Bu ekran qarşısında əyləşib, bizə qulaq asan hər bir kəsi, bizə baxan hər bir kəsi salamlayıram. Və bu, sizin bütün bu əməkdaşlara böyük minnətdarlıq edirəm ki, əziyyət çəkib bizi bax, çəkirlər. Eləcə də bütün rəhbərliyə dərin təşəkkürümü bildirirəm ki, sizə belə gözəl, bizlərə belə bir şərait yaradıblar. Bu duyğulu könüllər verilişidir. Sizin, mən elə başa düşürəm, elə doğrudan da sizin könlünüz çox duyğulu könüldür. Allah sizləri var eləsin. Mən elə başa düşürəm, bu yaxın vaxtlarda şəhadət mənim, bu verilişin səsi sorağı Avropa dövlətlərindən gələcək. Çiçək xanım ona görə ki, o işə qadirdir, bax bu əsil elə bil, o deyir çörək çörəkçiyə verir, birini də artıq bizim, siz deyirdiniz ki, yəni öz dilimizdə deysək. Bir də ki, canınız sağ olsun Çiçək xanım, mənim belə gözəl insanlarla dəvət edibsiniz, böyük. Mən gözümü açanda bu kişiyi görmüşəm, Şəhadət Ömərov bizim gəlib kənddə, mən uşaq olardım.
bir misir oxuyub, hələ də mənim qulağımdan getmir. Allah Allah. Özə deyim ki, repertuarımda bir aşıq vardısı var, bilmirəm, oxusam aşıqlar mənə nə deyər. Bəli, Şəhadət Ömərovu mən deyim ki, özüm də üzbə surat canlı olaraq ilk dəfədir görürəm. Ancaq mənim yaddaşımda elə kör, neçə illərdir beləcə Şəhadət Ömərov adlı bir peşəkar, bir sənətkar yaşayır və axtarıb, arayıb, tapdıq, sağ olsun. Azərbay da bizə bu işdə köməkli yardım elədi və yardımcı oldu. Şəhadət müəllim, bəlkə bir gözəl musiqi ilə başlayaq və Bahadır Fərmanla söhbətimizi davam elətdirək. Necə bilirsiniz? Nə olar? Nə gəlir bu dəm sizdən? Bilirəm ki, sizdən retro mahallar gələcək, muğamlar gələcək. Olar. O da var, o biri də var, hamısı var. İçimiz rahat olup bir yattık. Bəxtimin bahçesine güllü bahar gelmiş idi. Dedi gitmeyi de midir? Dedi gitmeyi de midir? Ne istersen ey yarım. Bir öpüş istedim ondan. Yeri var gelmiş idi. Bana ağlayıp getdi o ya, ağlayıp getdi o ya, göz yaşı yandırdı beni. Odlara yandı canım, sanki şərar gelmiş idim, ay canım. Ey Nizami dedi. Nizami dedi, birden ayılıp gördüm o yok. Deme rüyada bize çeşme kumar gelmiş idi.
Çox sağ olun Şəhadət müəllim, bizə bu nostalji hissləri yaşatdığınıza görə təşəkkür edirik. Sevənlər arasında söz olar dediniz, belə musiqili və baxımlı verişlər arasında isə reklam olur. Qısaca bir reklam fasiləsindən sonra biz yenə sizlərləyik. İstəyirəm Azər Zakiroğlu'ndan da bir qısaca ürək sözlərini alaq. Birinci dəfədir bizim bu məkanda, bu studiyada qonağımız olur. Buyurun Azər. Mən də öz adımdan, ansamblımız adından sizə öz təşəkkürümü bildirirəm. Və Şəhadət müəllimdən elə öz dilində desək, öz ləhcəsində desək, ikimizin ifamız alınır. Şəhadət müəllim gözəl insandır, gözəl sənətkardır və bəyək siz onun dediniz ki, Şəhadət müəllimin oxuduğu Misri dəqiq Azərbaycanın qızıl fondundadır, gözəl sənətkardır. Və bir də bir şey qeyd edim ki, sizin bu verilişin, ovqat verilişinin yekunu bizim ansamblından yekunlaşdı. Bəli. Və bu duyğulu könüllər verilişinin də ilk verilişində də ilk verilişlərdəndir demək olar ki. Çox təşəkkür edirəm və mən bugün gəldim burada Kəfəs televiziyasında bu cür belə gözəl akustikasını, gözəl şəraiti belə görəndə həqiqətən çox sevindim ki, çox şükür ki, bizim Gəncədə də belə bir televiziya, müasir televiziya var. Bunu yaradana, qurana, müdiriyyətə, hər şəxsə mən öz təşəkkürümü bildirirəm. Və sizə də
bu sənətdə, bu işlərinizdə uğurlar arzu edirəm. Sizin həqiqətən verilişiniz baxımlıdır və bir çox internet saytlarında mən özüm şahidiyəm ki, demək olar ki, dünyanın hər bir yerində Çiçək xanımın paylaşdığı bütün videoların hamısına baxırlar, özdə çox gözəl şəhərlər yazırlar. Hə, evet, təşəkkür edirik, çox sağ olun. O minvalla, o startla elə bu işimizə də başlanğıc verdik ki, inşallah bu işimizdə uğurlu olsun və nə qədər ki duyğulu könüllər bizləri izləyir, o duyğulu könüllərə bir şəfa, bir məlhəm olaq Tanrının izni ilə. Bahadur Fərman. Hayf dedim, itmişə mən, əldən çıxıb getmişə mən. Gəlib çatdım, yetmişə mən. Yol başladım, yüzə tərəf. Nə söyləyir yorğun baxış, ömür yolu naxış naxış. İllər keçdi, neçə qırış meyl salıb üzə tərəf. Sığal çəkdim qara telə, çox illəri verdim yelə. O əsalı kim deyilə, gülüb gəlir bizə tərəf. Sən demə, ürəyimizdə əzizləyə əzizləyə, könlümüzdə qoruya qoruya, hər zaman bizim yanımızda, hər zaman sözümüzdə, söhbətimizdə, sazımızda, şeirimizdə olan Bahadur Fərman elə üzü bizə tərəf dağdan düzə inib, 70-dən 100-ə doğru gedirmiş, heç bunu biz bilməmişik. Bu 70 ilin dönəmində, o 70 ilin astanasında Bahadur Fərmanın sonda qoyduğu və bax bugün nələri bizlərə gətirib çatdırdı bu 70 ildə? Çox sağ olun. Ömür çay kimi daxır, gedir. Heç kim onu dayandıra bilmir. Bir də ayrılırsan ki, qara qıvrım saçların ya tökülüb, ya ağarıb. Bu da ömür yoludur, elə buna bənziyir. Gedir, gedir. Mən 70-ə gəldim, çatdım. Elə bilirəm ki, mən çox yaşamışam. Həqiqətən çox yaşamışam. Və mən bu çox yaşamaqda çox az iş görmüşəm. Mən ömrümün 41 ilini təhsilə sərf eləmişəm. 141 ilini. Müəllim kimi, direktor kimi, nə bilim, təhsilçisi kimi. Elə bilirəm ki, bax elə burada sizin ansamblda mənim bir şagirdim də var. Elə bilirəm ki, mən o illəri, bax o illəri, məhsuldar illər hesab edirəm ki, az çox bu xalqımıza xidmət edə bilmişəm. Çalışmışam ki, yaxşı işləyim, yaxşı direktor olum. Sonra da nə deyim, Çiçək xanım, ömür də gəldi, getdi, bir də baxdım ki, bizim bir dostumuz şair var, o demiş, bir də baxdım ki, valla şeir yazıram. Da indi bu şeiri niyə yazıram, nətər yazıram, onu mən bu gün də izah edə bilmirəm. Niyə yazırsan? Yadınızdadır mı ki, ilk vaxt nə vaxt yazmışsınız? Mənim bir neçə Gəncədə filial var idi, Yazıçılar Birliyinin, Yazıçılar İtfaqının filialı var idi. Çox məhsuldar bir filial idi o vaxt. Çox məşhur adamlar da ora gəlib gedirdilər. Amma mən də gəlib gəlirdim, hələ dərk eləmirdim ki, şeir nədir. Bunu dərk eləmək lazımdır, bunu qanmaq, anlamaq lazımdır ki, bu şeir nədir? Bunun cavabı yoxdur, mən elə bilirəm. Gərək ömrün boyu axtarasan və o cavabı tapmayacaqsan. Ona görə tapırsan ki, o tapılsa heç nədir. İndi biz Bahadur Fərmanı sual versək ki, şeir nədir deyəcək, cavabı yoxdur. Mən deyirəm ki, şeirin çox adam buna müxtəlif cür reaksiya verir, müxtəlif cavablar verirlər. Amma mənə görə şeir ilahi bir şeydir. Hər nədirsə, mənim bir şeirimdə kim bir sıra var. Tez çatıb ölüncə ziyarət edək şeir dediyimiz piri, ürəyim. Mən şeirə pir kimi, ocaq kimi baxıram, müqəddəs bir şey kimi baxıram. Onun təmizliyi mənim üçün hər şeydir. Və istəyirəm ki, şeir mütləq təmiz olsun, pak olsun. Yəni, yazıda da, məqsəddə də, hər şeydə, adi sözün istifadəsində də gərək ilə eləyəsən ki, o doğrudan da təmiz olsun, doğrudan da sənin olsun, səni təqdim eləsin. Başqasından tutaq ki, haradasa nəsə təsirlənmək olar. Amma sən oxuyanda bilsinlər ki, bu sənsən. Bax, şeirə mən belə baxıram. Elə bilirəm ki, şeir milli sərvətimizdir. Azərbaycan xalqının. Bizim xalqı dünyada tanıdan min illərdir. Deyək ki, Nizami Gəncəvidən bəri, Nizami Gəncəvidən də hələ əvvələ dünyanın heç bir yerində o səviyyədə şair yoxdur.
Füzuli səviyyəsində, Nəsimi səviyyəsində, deyək ki, Nizami Gəncəvi səviyyəsində. Bu yaxınlarda dedilər ki, Gəncənin 2500 illiyini divarlara yapışdırmışlar. İndi dedilər ki, xeyr, Gəncənin 4000 yaşı var. Təkcə Nizami Gəncəvini yetişdirən cəmiyyət 4000 yox, elə bəlkə 5000, 6000 dəvvəldən başlayır. Ama Nizami kimi bir böyük şairi, dünyaya səs salmış bir şairi, bütün dünyanın, bəşəriyyətin fəxr elədiyi, öyündüyü bir şairi yetişdirmək üçün doğrudan da 4000 illər lazımdır. Bu elə belə yetişmir ki, o cəmiyyət yetişməliydi, o cəmiyyətin səviyyəsi olmalıydı. Oradakı o mühit, elə olmalıydı ki, o mikro mühit Nizami yetişə bilsin. Və bunu yetişdirdi, bizim xalq elədi bunu, böyük xalqımız elədi. Ola bilər, dilimiz desinlər fars dilidir, nə olar, olsun da. İndi bu saat bizim Azərbaycanda var, Çingiz Abdullayev var yazısımız. Evet. 127 min yaşa romanı var onun, kitabı var, 127 kitabı var. O rus dilində yazır, nə olar ki, bizi təmsil edir. Və Nizami də elə. Yəni demək istəyirəm, şiir, poeziya Azərbaycanda çox qədimdir. Onun yaşını valla müəyyən eləmək bəlkə də heç kimə qismət olmayacaq, heç mümkün də deyil. İndi bugün Azərbaycan ədəbiyyatı, bax, bugünkü gənc nəsil, deyək ki, yeni qalxanlar. Artıq bunlar dünya ədəbiyyatından hesablaşırlar. Dünya ədəbiyyatının səviyyəsini ölçüb biçirlər. O səviyyədə şiirlər, hekayələr, romanlar, povestlər yazmağa çalışırlar. Bu çox böyük uğurdur, mən elə bilirəm ki, bununla Azərbaycan şiiri qazanır. Ancaq qazanır. Bahadır Fərmanın 70 yaşa gətirib çıxartdığı dəyərlər, yəni poeziyədə, ədəbiyyatda nələrdir? Valla, mən də bir neçə kitabım nəşr olunub. Mən elə hamı şair deyir. Əslində siz özünüzə şair deyirsiniz. Valla, bax, inanın Şeyx xanım, and olsun Allaha, iş yerində mənim adım Bahadurdur, bunu bilirsiniz. Elə şair ha şair düşmüşdü, axır bir gün bir şiir yazdım. Yazdım ki, özünü yormasın quyu qazanlar, mən nə dağ seyləyəm, nə də çeyləm, narahat olmasın şiir yazanlar, mən şair deyiləm, şair deyiləm. Dahi borluğudur, tümlükdür yaman, hərə öz qismətində, öz işindədir. Bircə kişi misirə tapmazsan inan, dərlər şairlərin söz alverində. Bir dəri dərvişəm, sözüm həqiqət, düşünmə, boş gəzən ya da beyləm, şairlik ən uca zirvədir fəqət. Mən şair deyiləm, şair deyiləm. Mənim yaxşı yadımdadır ki, Nazim Hikmət kimi böyük bir şair, dünya ədəbiyyatına təsir eləmiş bir şair. Ona əl çaldılar, çox əl çaldılar. Axırda dedi, arkadaşlar, bir dayanın, mənim çiyinlərim o yükü götürə bilməz. Və bu saat Azərbaycan ədəbiyyatında, Azərbaycan Yazıçılar Birliyinin üzvü olan 2000-ə qədər, 2000-dən bəlkə də çox yazıçının şairin, şairlərini nəzərdə tuturam. Hər hansı birini çağırıb desələr ki, yaz ki, mən şairəm yazmaz. Sözün çəkisini, məsuliyyətini bilənlər. Sözün məsuliyyətini bilənlər yazmaz. Bilənlər yazmayacaq. Bilməyənlər yazır. Yazacaq. Və indi bir də bilirsiniz, bir məsələ var da. İndi bax, sizin də gözəl kitabınız var, o kitab məndə də var. Bizim gözəl şairlərimiz var, Bakıda, Gəncədə, Qazaxda, İncədə, hər yerdə, Tovuzda, hər yerdə, hər yerdə. Demək, bu şairlərin oxucuya gedib çatmağa imkanları çox azdır. Təkcə nəşrlə deyil məsələ. Bax, indicə şair gəlir Bakıdan, deyir, Gəncədə nə yaman çox tıxac var, probka var. Şehirdə də bir tıxac yaranıb. O qədər havayı-havayı kitablar çap olunub. O qədər, bu da biznesdir. Hələ bir nəşriyyat yaradır. Başlayır, pulunu alır, çap edir. Nəyinə lazımdır, onun keyfiyyəti var, yox. Yaxşıdır, ya pisdir. Bax, bu mənada bizim o gözəl şairlərimiz ki var. Həqiqətən ona xalqın da ehtiyacı var, ədəbiyyatın da, sözün də. Onlar oxucuya gedib çatana kimi, bax, bütün o tıxaclardan keçməlidir. Bahadur müəllim, sözünüzə qüvvət, bu əsl söz adamları, yəni bu peşəkar qələm sahibləri, bax, dediyiniz bu tıxaclardan, bu sıxlıqdan, bu qloballaşmadan, yəni bu şeirə, poeziyaya belə bir axından, elə bil ki, biraz sözdən soydular, qələmdən uzaqlaşdılar. Şeyx xanım, belədir məsələ. Bu şeyləri gördükcə doydular elə bil bu şeylərdə. Düzdür, biraz geri çəkilənlər var, amma az yazsalar da çox gözəl əsərlər yazırlar.
yadda kalan, baş ucağından, üz ağardan əsərlər yazırlar. O əsərləri çap eləyətdirə bilmirlər. Bu indi belədir də, gərək ya sponsor tapasan, ya özümün pulum ola. Yaxşı, yaxşı şairə, yaxşı şeirə sponsor lazımdır, aşıq şair. Aşıqsınız, şeiri, sözü eldən elə, dildən dilə yayırsınız. Və zaman zaman heç o sponsorlar da olmayıb, o kitablar da olmayıb. Biz aşıqların dilindən gəlib çatıb bütün bu şifahi xalq ədəbiyyatı. Sizcə necə baxırsınız? Məncə, mənim düşüncəmcə, yaxşı şeir özü əldən elə gəzir, dillər əzbər olur. Az vaxtda, valla. İndi adicə bir Oktay Xalloğlu'nun Layla deyil, Layla bir söz yazıb. Görürsən, bütün hamı bilir. Özü yoxdur Türk dünyası bilir. Özü rəhməti yoxdur. Özü yoxdur, ancaq sözü yaşayır. Bir söz yazdı, bəlkə. Bəl, Bahadır mənim. Bilsin mi, məsələ belədir ki, düzdür. Bir var, şifahi xalq ədəbiyyatı. Bəli. Saza düşən şeir. Bəli. Elə mi? Bəli, bəli. Biri də var, saza düşməyən şeir. Bəli, bəli, poeziya. Axı, hər şeyi saz toxumaq olmur. Təbii. Poemalar var, bunu sazdan nətər oxuyacaqsan? Yaxud Xocalıdan bəhs eləyən, Qarabağ müharibəsindən bəhs eləyən şeirlər var. Bəli. Onlar saza düşmür axı. Bəli. Onlar gərək bir ana-bacı yanğısından deyəsən. Bəli. İndi olmur, bu şeirləri də çatdırmaq olmur bəzən. Bəli. Çətin olur. Onu düz deyir ki, şair, çox yaxşı deyir ki. İndi bir də bilsinmi, bizdə belə bir məsələ var ha. Bax, məhəlli ədəbiyyat yaranır. Bəli. Bir qrup adamlar elə hesab edir ki, onun bölgəsində yaranan şehirdən yaxşı şehir yoxdur. Bəli. Bu belədir. Bu, Azərbaycan ədəbiyyatında yol verilməməlidir belə şeyə. Bunun hamısı gözəldir. Bunların hamısının içindən ən gözəlini seçək, qoyaq ortalığa, deyək ki, bu bizim xalqın sərvətidir. Bəli. Yoxsa, yox, məndən başqa ayrısı, Bəli, mənəmlik, mənəmlik. Bu düzgün fikir deyil, bunu heç kürə qəbul eləmək olmaz. Hər deməli, bölgədə gözəl şair də var, gözəl aşıq da var. Gözəl söz də var. Söz də var. Bəli. Bunu birləşdirmək lazımdır ki, bütün Azərbaycan ədəbiyyatı yaransın. Bəli. Əsl, bizə lazımdır əsl poeziya nümunələri, bəli, əsl bəli, şeir. Bəli. Bizə lazımdır əsl aşıq, əsl musiqiçi, əsl xanəndə. Çox güzel. Bəli, biz bunların qədrini bilək və bunları qoruyaq. Onu qoruyaq. Bəli, onları qoruyaq. Və o baxımdan da sizi kimi dəyərli şairimizi, sənətkarımızı, aşığımızı bu verilişə dəvət edir. Aşıq şair, bu dəm nə gələr, nəyin yeridir bu dəmdə? Havanın hansı sözü? Elə sizin cazanızın nə? İstəyərdim bir aran gözəlləməsi oxuyam. Ustad qurbanidən o sallana sallana gələn salatın. Bəli. Gəl belə sallanma göz dəyərsən. Nə gözəl. Qurbaninin, ustadımızın, rəhmətliyin o sözlərini oxumaq istəyirəm. Gəlsin sizdən bir gözəl ifa. Bəli, dildən dilə, eldən elə gəlib bizə çatan şifahi xalq ədəbiyyatımız Aşıq Qurbanidən bir söz Aşıq Şagin ifasında gəlsin. Thank you.
Çok sağ olun Aşık Şaik. Bu bizim ustadımız Qurbani'den geldi. Qurbani deyir, heç kəs yarın ölməsin, düymələ yaxanın çarpaz düyməsin. Dəstəli zülflərin yerə dəyməsin, yollar qubarlanar, toz dəyərsənə. Mən də deyirəm ki, elə bu məqamda biz bir reklam fasiləsi eləyək, bizə göz dəyməsin. Bahadır müəllim, dediniz ki, ilk dəfə şeir yazmağa nə vaxt başlamışam, necə yazmışam, heç özüm də bilmirəm. Ancaq mən onu bilirəm ki, siz uşaqlığınız, körpəliyiniz Daşkəsən rayonunun Uşavax kəndində keçib. Yəni sizin söz yox ki, ilk yaradıcılığınıza, ilk şeirlərinizə bulaq suyu, dağ havası hopu, bir ana nəvazişindən şeirlər yazmışsınız. Və o nostalji hisslərə istəyirəm qaydasınız, o kənd həyatına dönən xatirələrə biraz cana qaydaq və xeyli də şeirlər gördüm sizin yaradıcılığınızda. Sizdə necədir? Bəzi yaradıcı insanların istəyir, analar istəyirdi ki, oğlu şeir yazmasın, hətta bir təəssüflənir də ki, vay anan olsun, sən də mi şeir yazırsan? Sizdə, sizin ananız sizə necə dəyər verirdi, necə stimul verirdi şeir yaradıcılığınıza? Şeyh hanım, mənim doğduğum kənd, çox təəssüf ki, mən orada 6 yaşına kimi olmuşam. Səbəb bu olub ki, mənim atamın işinlə bağlı biz Azərbaycanın müxtəlif rayonlarında olmuşuq. Tovuzda olmuşuq, Səlyanda, Neftçalada, Astarada və gəlib nəhayət Gəncəyə çıxmışıq. Mənim uşaqlığım da bax, paylaşıb bütün bu rayonlarda. Amma o kənddə gördüyüm o gül, çiçək, o qayalar, o bulaqlar, o çaylar, o meşə, o insanlar heç vaxt yadımdan çıxmayır. Deyirəm, nə qədər gözəl idilər, nə qədər təmiz idi, nə qədər yaxşı idi, necə saf idilər. Bunlar paxıllıq bilmirdi. Deməli, o boyda kənddə avara yox idi. Təsəvvür edə, hər ənin öz işi var idi, öz qapısı var idi, öz evi var idi. Hamı üçün idi, deməli, bir adam hamı üçün idi. Elə gözəl cəmiyyət idi, elə az qala ideal idi. Bilirsinizmi, nəqliyyat zat az idi, yox idi gedən gələn. Kənd elə orada cəmləşmişdi. Elə orada da yaşayırdılar. Elə ki, geniş gəliş artdı, o kəndin ab-havası da dəyişdi. Həqiqətən dəyişdi. Mən görmədim, o kəndin çox balaca bir qəbristanlığı var idi. Ölən də yox idi, belə pis çıxmasın. Çox gözəl idi, ömür uzun idi. Ömür şirin idi, yaşamaq şirin idi. Hər şey gözəl idi. Amma vaxt keçdi, zaman keçdi, nə bilim. Qəbirsanlıq da böyüdü, kənd balacalandı, o cavanlar başladılar başqa yerlərə getməyə. Bir ucu Moskva, bir ucu nə bilim mən, MDB-nin hansı ölkəsi, dövləti, hara. İndi də elədir. Amma yenə öz gözəlliyində qalır. Təxminən o kənddə, yalan olmasın, 100-dən çox bulaq var. Hər evə bir bulaq çəkirlər. Hər evə bir bulaq çəkilir. Kərbəcərlər bunu daha yaxşı bilər, daha yaxşı eləyər. Onun mətbəxində bulaq suyu axır. Dupduru, səbsərin, tərtəmiz. Bir dəfə kəndə getdim, dedim, bir soyuq suyunuz olarmı? Evin xanımı dedi ki, alaba, bu stəkan oradan doldur iç. Evin içində axışdım, ay ilahi. Şərbət nədir onun yanında? Elə gözəl idi, elə yaxşı idi. Bu adamlar elə bir çox təbiətlə, təmasla, onunla birləşmişdilər. Bu çox gözəl idi. Cənnətin irmaqları oxuyurdu. Bax, buydu, bəli. Mən şeylərin birində belə bir misra var ki, kənd cığırlarını cənnətə gedən yol kimi səciyyələndirmişəm. Deyirəm, bax, bu yollar, bu cığır, adamı cənnətə aparır. Hansı şeirdədir ki? Valla, indi bilmirəm. Onu ancaq, o kəndlə bağlı, xatirələrlə bağlı, yananızla bağlı şeir vardır. Bilirsiniz, mən bütün analar sözsüz gözəldir. Dünyada ən əzəli şey birinci anadır. Hamı anasını çox istəyir, hamı anası haqqında saatlarla danışar. Mənim anam da anaların gözəllərindən biri idi, söz yox. Dünyasını dəyişib. Məsələ buradadır ki, anamın uzun saçları vardı. Yerə dəyirdi, həqiqətən yerə dəyirdi. Axı kənddə bir vaxt uzun saçla öynərdi qızlar, gözəllər. İndi təəssüf ki, o da yoxdur. Müasirləşirlər güya, belə. Nəysə,
Demek xəstəlik neylədisə, anamın saçlarından iki dənə bu boyda bax belə bağış düzeltmişdiler. O bağış bu saatte durur bizim evdə, saxlayırlar yadigar kimi. Mən kəndimizə gedəndə bir 4 çığır adında bir şehir yazdım. Hərdən gedirəm bu kəndə. Birinci kənd mənə bir qarşıladı, neylədi, nəyədi. Bir ağaca toxundum, elə bildim ki, ağaç boyumu ölçür ki, böyübsəm, yoxsa elə həmin balıcısam. Bunu da mən şehrə gətirdim, o şehrə. Sonra gördüm, axşamdır, Naxır kənddə örüşdən qayıdır. İnanın, and olsun Allaha, bir sağmal inəyin əmcəyindən süt damır deyirə. Mən bunu gördüm, çoxunuz görürsünüz. Bəli, bəli. Belə baxdım, dedim, ilahi, bu var dövlət, bu gözəllik. Həm də bir şey də diqqətimi çəkdi. Onu da mən o şehrə gətmişəm. Soğançı qoxusu bürüdü kəndi. Kəndin axşamıdır, işdən qayıdıblar hamısı. İndi ya əriş nə pişirəcək, ya nə bilim nə pişirəcək, soğançayla. Kənd soğançayla yaşayırdı, soğançalı pişmişlə. O yadımda qalıb, o yadımdadır. Sonra otun içində böcəklər vardı, işıq salırdı. O böcəkləri də mən gördüm. Gördüm ki, ya bir kəndin axşamlar şam yandırır. Belə şeylər vardı, nə bilim, belə... Bax, onları o, hansı ki, o yaddaşınızda qalan, bax, o xatirələri şeirə çevirdiniz, şeirlər hansıdır bu məqam? Mən ondan sonra... Bəlkə bir şeirin dilindən alaqsızdır. Oradan qayıdıb gələndə, belə deyək də... Nə tərbiyyət? Mən onda yalvarırdım ki, siz Allah verin, o sürünü biraz mən otarım. Nə olar, bircə günlük çoban mən olam. Çoban olmaq istərdim. Çala bilməsəm də çoban bayatı, özüm günəylərdə bayatı olam. Allah Allah. Belə bu cür. Neyse, onda mən oradan ayrılanda, kəndimizdən ayrılanda bir şehir yazdı. Şehrin 4 hissədən ibarət şehrin 4-cü bəndini oxumaq, hissəsini oxumaq istəyirəm. Hayıb tez yetişdi ayrılıq çağı. Sağ ol şirin sulu palıt bulağı. Bizdən salam söylə anan Fatmaya. O quraş saçlıya, qaşı çatmaya. Anam qocalıbdır palıt bulağı. Daha dolu güyüm götürə bilmir. Sizdən öyrəndiyi şirin nəğmənin şaqraq zillərini gətirə bilmir. Bir ovuc şərbət al mənim suyumdan. Ver içsin anana söküləndə dan. Sağ ol qoşqar dağı, sinəsi qarlım. Abulut dəsmallım, aşah yuqarlım. Məndən salam söylə anan Fatmaya. O quraş saçlıya, qaşı çatmaya. Anam qocalıbdır, aqoş qardağı. Oğul, nə söylədin bu baharçağı? Gərək gəlməyəydin bu xəbərləsən. Qoy mənim üstümə boz duman insin. Bir dəstə çiçək yığa təklərimdən. Ver anan qoxlasın, qəlbi sevinsin. Sağ olun, ay oğullar, mən gedim gərək. Qalsın ayaq izim, əmanətim tək. Bizdən salam söylə anan Fatmaya. O quraş saçlıya, qaşı çatmaya. Anam qocalıbdır, adaşlı yollar. Sinəs həmişə sirdaşlı yollar. O gəlib keçəndə xumarlanardıq. Uzun saçları ilə tumarlanardıq. Bu nə xəbər idi, nə söylədin sən? Bu söz necə gəldi dodaqlarına? Bir ovuş torpaq al sinəmiz üstdən. Sürt onun yorulan ayaqlarına. Məni çənəkdən quşlar ötürür. Yol boyu gül çiçək qoparıram mən. Dağlar pay göndərib anamdan ötürü. Anama cavanlıq aparıram mən. Ay, nə gözəl. Belə bir şey yazdım. Nə gözəl. Sağ olun, o cavanlıq apardığınız ananız sizin o şeir yazan məqamlarınızda sizin necə baxırdı şeir yazmağınıza? Bilirdi mi şeir yazdığınızı? Anam bilirdi şeir yazıram. Anam qətiyyən bu şeyə mane olmurdu. Nə də övünmürdü. Anam nəticəni gözləyirdi. Deyirdi, görən bir şey olacaq. Mənim birinci kitabım çap olundu. 71-ci ildə cəmi 11 şeirdən ibarət Anamın Laylası. Bizim gözəl şairimiz, Allah rəhmət eləsin, Ələfər Salahzadə də onun redaktoruydu. O kitabı gətirdim mən evə, ay Allah. Anam elə bildi ki, bütün dünya onundur. Onlar elə bildi ki, mən nəsə böyük bir iş görmüşəm. Amma mən özüm də sevinirdim sözsüz. Amma sonra başa düşdüm ki, yox, bu dövmüş. Hələ qabaqdaymış, hər şey. Anama yazdığım bir şeyi oxusam olar.
Mən sizdən alacağım. Bəli, o şeylər, ananızla bağlı şeylərinizi bilirəm. Xeyli də şeylər həsr eləmişsiniz. Görünür, bu yaradıcılığınızda ananızın da bu anama xeyli sizə təsiri olubdur. Bilirsinizmi, mənim anam çox mülayim adamdır. Çox, çox. Həssiz mülayim adamdır. Özünüz necə, özünüz də eləsiniz də. Sizlə yola getməyə nə var ki? Nə deyim, valla. Heç elə olsun. Bütün cəmiyyətdə mən Bahadur Fərmanı hansı kollektivdə işləyib, istər şair dostlar için, istər bu ziyalı ordusu için də və bütövlükdə Respublikanın bütün yaradıcı adamlar için də Bahadur Fərman adı gələndə çox dəyərli bir ziyalı, şair, kalaritli və yapışıqlı bir insan kimi dəyərləndirirlər. Çox sağ olun, çox sağ olun. Onlar da sağ olsun, siz də sağ olun. Bilirsinizmi? Analar hamısı gözəl olur, hamısı böyük. Bir vaxt bizim qonşuluqda bir Əfşan xala vardı. Bunun oğlu Vladivostokda əsgərlikdə idi. Vladivostokla da bizim aramızda 15 günlük yol vardı da. Deyirdilər, qatarla 15 günə gecik gəlirlər. Bir gün gördüm, anam bəzənir. Dedim, ay ana, xeyir ola. Hara belə, dedi, Əfşanın oğlundan məktub gəlir. Oraya gedirik. Üç-üç məktub gəlmişdi. Bütün qonşunun arvaqları, qadınları yığışdı ona göz aydınlığına getdi. Az gözün aydın olsun, dəyən oğluna məktub gəlib. Nə yazır? Bax, bu qədər həssasıdırlar, bu qədər bir-birinə diqqətliydilər. Mən də gəli anamın dalınca mən də getdim, gördüm ki, qonşu da elə bir də samavar qaynayır. Əfşan arvaqlar bilir bu arvaqların xarakterini, xasiyyətini. Hazırlıq görür ki, buna göz aydınlığına gələcəklər. Bu ana qəlbi idi, ana sevinci idi. Bu mənim yadımdan çıxmır. Poeziya budur da. Hə. Elə deyilmi? Bəli. Biz elə əslində siz o şeiri oxuyana qədər bunu da əlavə edim danışığınızda. Yəni ki, bu sosial şəbəkələr artdıqca, sosial şəbəkələrdə dostlarımız artdıqca, hamı ilə hər yerdə, yəni dünyanın o başında ünsiyyətə girdikcə əslində təkləşirik, tənhalaşırıq. Bəli. Və dediyiniz bax o saf, o təmiz hisslərdən, insanlardan uzaqlaşır. Mən iki oğlum da üzr istəyirəm var. Bunlar ikizdirlər, ikisini də birdən əsgər yapardılar. Bir gündə qoydular maşına, əmim oğlu gəldi, götürdü, çıxdı, getdi. Bunun hərəsinin cibində, özləri bir dirimaz uşaqlar deyil, belə uşaqlar deyil. Bunların hərəsinin cibində bir telefon. Gündə iki dəfə, üç dəfə başladı danışmağa. Bunlar əsgər yuxarıb gələndə mən heç təsirlənmədim. Hiss eləmədiniz. Ne dedim, dünən danışmışsın. İstər istəməz, onun təsiri var. Bəli. O həsrət dediyimiz şey var. Ha. Bəli. Bu sevənləri hörmətə mindirən o həsrət dedi. Görmədikcə özünü daşa çırpır, dağa çırpır ki, bir görüm onu. Bugün o da yoxdur. Bugün o da yox. Həsrətdən də əlimiz çıxdı. Şehrimiz gəlsin Bahadur Fərmandan. Elə ki açılır alagöz səhər, elə ki nurdur geyir üfüqlər, gecəli gündüzlü yanan çırağım, saçları ağım deyir, sabahın xeyir. Maşallah, uşaqlar şirin yatdılar, elə bir şəkərə qəndə batdılar. Bu axşam aytənin səsi çıxmayıb, yeri rahat olub, bələk sıxmayıb. Bircə yol müsalə, su içdi ancaq, gözümün ışığı gözlərimə bax. Doğrusu bilmirəm, söylüyüm necə, sən yenə narahat yatdın bu gecə. Bəlkə gəlinlə söz söhbət olub, yox anam. Bəlkə kiley güzar, ya qeybət olub, yox anam. Bəlkə pis adamdır müdürün oğlum, dəyiş iş yerin qurbanın olum. Elə bala deyər, bala qorğanar, fikirdən, qayğıdan bükülmüş anam, ümid eləməyib isti yorğana, bizi yuxusuna bükülmüş anam. Nə gözəl. Belə. Təşəkkür eləyirik, çox sağ olun. Şəhadət müəllim. Bəli. Bahadur müəllim danışdıqca sizdə hansı xatirələr çözələnir ötənlərlə bağlı? Elə gözəl danışır ki, Bahadur müəllim. Mən bu səhərdən qaçıb kəndə getmişəm. Bilsəm, oradan heyrəm. Valla, mən xoşbaxt olaram. Valla, mən zəhərdən danışaram. Elə bir kənddə bizim o deyidi, o bulaqlar bizim kənddə də var idi. O meşələr, o gözəl, o çəmənlər, gözəllik. Anamızın, atamızın yanında ki, o dəcəllik eləyirdi, uşaqlıq vaxtı. Hamısı yadımıza düşdü. Sağ ol, Bahadur müəllim, bizi bir balaca kəndimizə qaytardın. Hansı həqiqət xatirələr çözələnir sizdə? Hansı xatirələr çözələnir? O qədər, mən də xatirə deyəndə çox şeylər var. Mən bu sənətə gəlişimlə, mən özüm qabaqca sənin bu sənətdə olmamışam da.
Ananı sevinirdi misin bu sənətə gəlməyinizə? Necə baxdın? Yani, mənim o biri sənətdən elə anam ayırdı. Dedi, ay bala onu bırak, o sənin sənətini döy. Mən özüm pəhlivan olmuşam. Gedirdim kətlərdə bizim Paşa Pəhlivanazadan çıxış edirdim orada. Ay, sonra, qıracaq. Bir dəfə Qazaxa festival gəldi, mən orada zorla məni tələblər çıxartdılar. Pəhlivan kimi əsgərdən təzədə gəlmişdim. Çıxdım bir mahnı oxudum, orada birinci yeri, Bakıya sarılar birinci yeri. Ondan sonra yavaş yavaş məni qapdılar ki, gəl toylara. Toya da gedəndə, pul gəldi. Pul gəldi, Bozart məlum çatdı, deyəsəm, söylə budur pəhlivanlıq nədə? Elə ondan sonra da mən bu sənətdən sonra muğam yetişmişli festivallar yat oldum. Yəni boyunumuz da pəhlivan oxuyur. Ha? Boyunumuz da yaşadım. Sonra müəyyən diplomlar aldım, laureatlar, yavaş yavaş sonra 70-ci illərin sonuydu. Mənə dəvət elədilər Göygöl Dövlət Ansamblına və 40 ildən həmin ansamblda çalışmışam. Bugünə kimi yəni yaradıcı olmuşuq. Çox gözəl büyünləri, gözəl deyə bilim, sağ sol tərəfimdə oturan İncə dərəsi. Sazdır, sazdır. İncə dərəsi, sağ tərəfində şeiriyyatdır. Bu da bizim gözəl dağlar balası. Ortada da Kəlbəcərin uşaqları, hamısı maşallah. Amma içində Gəncəli də var biraz, qoy görək. Yox, biz hamımız Gəncəliyik də. İndi Gəncəliyik. Bir təbii ki, Türkiyə Azərbaycanlıyıq. Şəhadət müəllim. Şəhadət Ömərov sazın sözün məkanından, beşiğindən çıxıb. Ümumiyyətcə, saz nədir sizin üçün? Saz... Bizim valla bu Azərbaycanın, Azərbaycanlıların gerbidir bu saz. Bəli, bəli. Türk dünyasının gerbidir. Bu Türk dünyasının gerbidir. Birinci bizim ulu babalardan saz birinci bizə saz gəlib. Və bizim muğam sənəti saz sənətindən qaynaqlanıb. Bəli, bəli. Hər bir bütün bu musiqilərimiz, o retro mahnılar hamısı bu sazın məhsullarıdır. İndi mən özüm xanəndəyəm, özüm... Misal üçün, mənim müəllimim, mən muğam qutarmışam. Kim olub sizin müəlliminiz? Rəhmətli Qul Əsgərov. Nə gözəl. Şəfiq Axundu var rəhmətli. Biz müəyyən o məşhur xanədələrə belə oxumuşuq. Amma saz mənim həmişə qəlbimdə olub. Və indi xanədəyəm, bir də görürsən, indi səhərdən oradan Azər onu deyir, birdən başlar deyil. O qadana, mənim bu daşıqlarım. Bu dəm sizdən nə gəlir? Aşıq sayağı mahalını gəlir, yoxsa retro mahalılar? Elə bu da aşıq sayağı mahalları retro mahalılar da. Aşıq mahalları retro adamısın. Və elə bu dostlar da bilir, sənətkərə bilir. Hər gün toyda olan adamlar, o mən oxuduğum mahalılar da hamısı çox əziyyətli mahalılardır. Amma birdən başlar deyil, bir təhər oxuyaram da, indi görək nə qaracaq. Thank you.
sağ olun. Bahadır müəllim, Türk İslam fəlsəfi fikrinin yaradıcılarından olan filosof Əbu Turxan deyir ki, insan o vaxt xoşbəxtdir ki, onun iş dünyası ilə içində yaşadığı dünya üst-üstə düşür, uyğun gəlir. Bu baxımdan Bahadır Fərmanın evi, ailəsi, gözəl balaları, yaxşı sədaqətli dostları və ədəbi ictimaiyyətdə hörməti, izzəti və belə deyək ki, salib seçilən bir insan. Bəs Bahadır Fərmanın ürəyi nədən bu qədər yüklü? Nədən ürəyi bu qədər ağırlacılı? Çox sağ olun. Mənim həqiqətən də gözəl balalarım var, belə deyək də, bala deyək. Evlatlarım var. Allah hamısını sağ eləsin, sizinkiləri də, bizimkiləri də. Tüm balalar. Elə bilirəm ki, onlar bu cəmiyyətimizə, ölkəmizə layiqli uşaqlar kimi böyüklər. Belə böyüklər. Mənim gözəl ailəm var, yoldaşımdan razıyam, sözsüz razıyam. O evin ev olmasına o daha çox əziyyət çəkib, nəinki mən. Üç qız köçürmüşük, vallahi heç xəbərim olmuş ki, onca izi ardan gəldi, ardan gəldi. Elə onu bilmişəm ki, bir zirzəmimiz var, pazbalımız. Doğulub boşalıb, doğulub boşalıb. Hamısını o edir. Və bu onun zəhmətidir, bu qiymətləndirmək lazımdır. Buradan salamlarımızı göndəriyor Gözəl xanıma. Çox sağ olun. Bu yaxınlarda mən oğlumun birinə toy elədim. Bəli, xoşbəxt olsun. Çox sağ ol, var ol. Çox gözəl bir ailənin də gözəl bir qızı mənim gəlinim oldu. Mən indi görürəm ki, ay ilahi, gəlin olmaq nə böyük şeymiş, nə gözəl şeymiş. Bu çox yaxşı şeydir. Tez uşaqlarınıza toy eləyin, gəlin gətirin. Bilirsiniz mi, mən xoşbəxtlik məsələsi belədir. Bir andı da bu xoşbəxtlik, uzun ömürlü ola bilməz. Öz həyatımdan deyirəm. Qardaşımla mən eyni ildə institutə qəbul olduq. Bu da bir möcüzə idi də, bir evdən iki uşaq eyni vaxtda institutə qəbul olub. Bu indiki universitet ki var, Gəncə Universiteti. Oradan qəbul kağızımızı alıb evimizə gedəndə atam yoldaşlarımla qabağımıza çıxdı. O bizi görəndə belə bir tutuldu ki, Allah görən nə xəbər var. Çatdıq, ikimiz də dedik qəbul olmuşuq. Mən o anda atamın xoşbəxtliyini heç vaxt görməmişəm. O çox xoşbəxt idi. Heç olmasa bir dəfə onu mənə xoşbəxt edə bildim, mən və qardaşım. Bu, ələ düşməyən bir şey idi. Onun qanadı yoxu düşməyə. Aradan iki gün keçdi, üç gün gəldik, vaxt keçir. İnstitutun vaxtı gəlib çatır, biz institutə getməliyik. Yada düşdü ki, bizim təzə paltarımız yoxdur. O xoşbəxtlik üçlü getdi. Aho, qayğı gəldi yerinə. Ha, bunlar nə gecək be? Ha, tələbə kimi gələk geçsinlər də belə. Bizim bax, budur da xoşbəxtlik. Yəni, andı, məqam. Andı. Gəlir, gedir. Sonra paltar da oldu, o biri də oldu, o biri də oldu. Amma o anda onun yaşadığını və o anda onun bu yoxa yaşadığını mən heç yerdə görmədim. O, bizi yaşadan da elə budur. Görünür bu ürək də. Hə, nədən yüklənir? Bu ağrını acını çox çəkir, valla. Bizdə valla bütün dəyərlər, ən gözəl evladlar da sizdə, ailə də sizdə, atsan da sizdə, yaxşı qələm də sizdə. Nədən yüklənir? Mən bir evimə bir şey yazmışam ki, ay evim, o villaları görəndə özünü itirmə. Qaçıb yerin altına girmə, padvalın yerin altına az sal, üzə çıxart. Yəni sənin içində yaşayan xoşbəxt olsun. Onun dəyəri olsun. Baxdilə, Qaradamda yaşayıb cəmaat. Bəli. Mən bunu görmüşəm. And olsun Allaha, kənddə qara adam düzəldirdilər, oğluna toy eləyib ora qoyurdu ki, bu da sənin. Yəqin ki, siz də görürsünüz, siz də mən də. Hamımız görmüşük. Biz oradan çıxıb gəlmişik. İndi mərtəbələri bəyənmirik. Nə bilim, bəyənirik. Naşükür olmaz adam. Gərək şükür deyəsən bu gününə də, dünənə də. Bax, acı şəhərimizi götürək. Dünənə kimi maşın belinə gedirdi. İndi gör də geniş küçələrimiz var. Elə deyilmi sən? Evet, evet. Bunun hamısı göz qabağındadır. Bunun hamısı bizim üçündür. Bunun hamısını biz görüb etiraf eləməliyik. Yaxşı-yaxşı deməliyik. Pis də ki, pis də olsun. Yox, Bahadır Fərmanın ürəyini yükləyən nədir? Bahadır Fərmanın ürəyini yükləyən Qarabağdır bir. Şəhidlərdir ki. Mənim şəhidlərə bir neçə şeirim var. Bir şeirim ikicə misradır. Cəmi kimi sıradır o şehir. Gəlsin görək. Deyim mi? Bəli.
bir bacının dilinden deyilir. Yaxud bir ananın, bir gəlinin dilinden deyilir. Səni ağlamasam, bağrım daş olar. Ağlasam, qorxuram, qəbrin yaş olar. Və bu iki misra, bu ikicə misra bir şeydir. İstəmədim ona nəsə əlavə eləyəm, artıram. Fikirləşdim, kör yiyəcəm. Elə bu yaxşıdır, bu iki misra qalsın. Bilirsinizmi? Cavan-cavan uşaqlar, şəhərdə xiyabana gedirik, öz aramızda belə deyək. 20 yaş, 19 yaş, 21 yaş, 25 yaş. Əksəriyyəti də toy görmədi, elədimi? Bu, mən vətəndaşam, mənim ürəyim ağrımalıdır. Bax, bu şeyə dözmədim mən. Bir də görünür, nə bilim, cəmiyyətdə elə şeylər baş verir ki, birdən. Həqiqətən səni göyə çəkir, dara çəkir. Səsini çıxarda bilmirsən, sözünü deyə bilmirsən, qalırsan belə. Birindən utanırsan, birindən çəkinirsən, biri belə. Belə şeylər ürəyə yük olur. Ürəyin də çoxdur yükün. Bəli. Çəkmək istəsən, yük çoxdur ürəyə. Həm də, nə qədər arzularımız var da, bunun hamısını biz yerinə yetirə bilməmişik, ürəkdə dəfn eləmişik. Elə bir ürək arzuların qəbristanlığına dönür. Hansı arzuları dəfn eləmişsin? Çoxdur, bax, çoxdur, valla. Elə... Ha, oğlum hansısa qızın deyim, sevgisini deyim, dəfn yox, eləyəsən oğlum? Yox, yox. Bax, qardaşım ucağımda mənim can verdi. Sinəsi, kürək sinəmdə. Bax, bu mənə bəs elədi. Mənim kürəkənimin Moskvadan meydi gəldi. Bu da mənə bəs elədi. Bunlar azdı mı? Bunlar bəs eləyir də. Biz ağırlı məqamlara toxunduq. Əslində, sizə şeir yazdıran məqamlara toxunmaq istəyirdim. O məqamlar ki, onlar misraya dönüb, sətrə dönüb, şeirə dönüb Bahadır Fərmanın yaradıcılığını bəzəyir. Mən o şirin ağırlardan danışmaq istəyirdim. Nəinki o acı ağırlardan. Olur, o da olur, bu da olur. Bax, gə belə deyək, Şəhər xanım. İcazə verir. Mənim... Birinci evladım dünyaya gələndə bir şeir yazmışam. İstəyirəm onu oxuyam. Gəlsin. Adı O Gəldi. O gəldi, qəlbimin vüqarı artdı. Dəyişdi sevinç də, dəyişdi qəm də. O gəldi, ömrümün baharı artdı. İki ürək vurur indi sinəmdə. Laylay gətiribdi dodaqlarımız. Elə bil hər yerdə kədər yoxaldı. Yanır sübhə kimi çıraqlarımız. Dünyada bir az da işıq çoxaldı. Dəyişdi nəğməsi dodaqlarımın, mənim sevincimə bu dünya dardı. Təzə marşrut ayaqlarımın oyuncaq satılan mağazalardı. Dəydi yanağıma isti nəfəsi, balamdı bağrıma basaram onu. İstəsə boynundan muncuq əbəzi, iki gözümü açaram onu. Tezcə ayaq aça, tezcə danışa. Razıyam, özü də laf şuluq olsun. Muşduruq istəyən dosta tanışa. Qoy elə bu şeirin muşduruq olsun. Mən bayaq bir sual verdim, ondan biraz sonra yan keçdiniz. Bahadır Fərman şair kimi, yəni gözəllikdən də yan keçmir. Yox. Sevgidən də yan keçmir. Əbədi mövzular var da, Şəh xanım, bunu bütün yazanlar bilir. Bax, mənim solumda Rəsul Rızanın bir sözü vardı, deyirdi ki, cənubdan biri də vardı, qəlbimizin cənubundan. Mənim qəlbimə yaxın oturan bu yoldaşlar da çox gözəl bilirlər ki, əsas mövzusu, deyək ki, bunun vətəndir, anadır, məhəbbətdir. Bunlar tükənməyən şeylərdir də. Kimin qəlbində məhəbbət varsa, məhəbbət ən böyük istedaddır. Ən böyük istedad hesab edirəm mən onu. Kim sevirsə, o böyük istedad sahibidir. O böyük adamdır. Hər adam sevə bilmir ki. Görürsən, burada bir qızı sevdi, səhər o birisini sevdi, səhər bu üçün keçdi, birini sevdi. Amma mən əsr məhəbbət, əsr sevgi insanı ucaldandır. İnsanı ilahiyə, Allaha çatdırandır. Mən elə bilirəm. O sevgi ki, sənə də lazımdır, ətrafdakılara da lazımdır, vətənə, torpağa da lazımdır, hamıya lazımdır. Hər adamın işi deyil ki, deyək ki, məhəbbətlə oynasın. Yox, yox. İndi biz Bahadır Fərmanın gözəllərə yazdığı şeiri alsaq, evdəki xanım qısqanmaz mı? Yox, Əşo xanım bilir ki... Bahadır Fərman elə oğlandır. Hə, o bilir ki, elə şey yoxdur.
Sensizlik adlı bir şey okuyum. Bir zaman koşulup ayrılığa mən senden uzaklara çıkıp geçmişim. Aldanıp bir şirin hoş kılığa mən həsrətin əlini sıxıb geçmişim. Bu dünya sop soyuq, ne deyim axı? Zəmi yaxşı bilir, dənsizlik nədir? Qoy çəkim əzabı, qoy çəkim axı. Mən indi bilmişəm, sənsizlik nədir? Sənin həsrətinlə qovruldu könlüm, ağrılar içində bu ağrı nadir. Yanıb külə döndü, sovruldu könlüm. Yaxşı ki, bilmirsən sənsizlik nədir? Ağrılar gül kimi qəlbimdə bitər. Qəmə sirdaş oldum mən aram aram. Bir dənəm sənsizlik ölümdən betər. Sənsizlik qoymur ki, ölüb qurtaram. Yalvardım özümə, tabla köksümə. Nə çəkdim danışar saçımın dəni. Dərdli ürəyimi sıxıb köksümə. Geri qayıdıram, qarşıla məni. Çox sağ olun. Bahadır müəllim, bu da Bahadır Fərmandan olsun sevgi notlarında şeir, bunu da aldıq. Bahadır müəllim, abi Turxan deyir mənə gedən yolu göstər, məndən gedən yolu özüm seçəcəm, özüm göstərəcəm. Bu baxımdan Bahadır Fərmandan, Bahadır Fərmana gedən yol, ondan bizə qalan yol hansı yoldur? Mənim getdiyim yol ulularımızın yoludur. Təmiz yoldur, haq yoludur, düz yoldur. Məndən qalan yol. Yəqin ki, belə yolda olmalıdır. Əyriliklə, pisliklə bizim işimiz yoxdur. Əgər sən mərdim azarsansa, ev yıxansansa, şeir yaza bilməzsən, qoymaz olsun. Şeir yazmaq üçün gərək hesab olasan, təmiz olasan, pak olasan. Siz də gözəl şeirlər yazırsınız. Özünüzə nə hiss edirsiniz? Həmin o mən deyənləri, o saflığı, o paklığı, o ucalığı hiss edirsən ki, şeir yaza bilirsən. Elədir mi? Şeir ancaq təmizliyin məhsuludur, gözəlliyin məhsuludur. Mən elə bilirəm, bizə qədər gözəl yollar olub. Nizami yolu var, Füzuli yolu var, Nəçimi yolu var, Xətai yolu var, Səməd Vurğun yolu var, Əl-Kərim yolu var, Məmməd Araz yolu var. Əgər poeziyada götürsək, bizdən sonra, məndən sonra mənim yolum qalacaq mı, hələ onu bilmirəm. Heç olmasa Allah Allah, bizi cığırımsa da qala. O cığırla kimsə gedə, deyə ki, hə, bax, bu da Bahadurun cığırıdır. Bilmirəm, onu zaman göstərək. Bahadur Fərmandan ədəbiyyatımıza nələr qaldı? Mən bilmirəm, valla, ədəbiyyatımıza. İndi yazdığım şeirlərdən əgər bir dənəsi, iki dənəsi, üç dənəsi qalsa, mən böyük uğurum olar. Bir dəfə, bax, o pedagoji institutunun indiki universitetin qabağında bir yaşlı qadın mənim gəldi, qabağımı kəsdi, salam verdi, görüşdük. Başladı bir şeir məzbər deməyə. Ay Allah. Elə bilir, dünyanı bana verdilər də. İndi bilmirəm, tapsam o şeiri oxuyaram. Siz şeiri axtararsınız, eybi yox, biz sizə məqam verəcəyik. Bahadur müəllim, bax, bu saflıqla, bu ülviyyətlə, bu sevgilərlə yaşamış Bahadur Fərmanı həyatda qısqananlar olubmu? Paxılığını çəkənlər olubmu? Yəqin ki, bilsin mi, biz insanıq da. Bizim hər cürə, hər cürə, belə pisirmasın, sifətimiz olur. İnsan xarakteri mürəkkəbdir. İnsan ən mürəkkəb varlıqdır. Bir də görürsən ki, illərlə hörmət elədiyin, yolunu gözlədiyin adam acizə bir şeydən ötürü səndən küsdüncid getdi. Da o boyda xidməti unudur bir anda. Adam var, o qədər pisliyin keçib, amma o bunu heç yadda saxlamır. Görürsən ki, rast gələndə yenə səni belə çox hörmətlə, məhəbbətlə qəbul edir, qarşılayır. Belə də insan xüsusiyyəti budur. Yaxşısı da var, pisi də var. Nə edək, nə tər edək? Yəni sizin də paxıllığınızı çəkənlər var? Yox, inanmıram, valla. Mən heç gün paxıllığını çəkmirəm. Yox, sizin paxıllığınızı çəkənlər. Ola bilər, nə bilim, varsa da özü bilər, Allah ona insaf versin. Özü, mən məktəbdə işləyəndə bir yazı vardı, onu iki-iki yazdırıb divara vurdurmuşdum. Kimli adamların həyatı dəhşətli olur. O adamlara cəza vermək lazım deyil. Özü öz cəzasını verir. Öz kinlər özün cəzadır. Hər gün o əsəb, o qara ciyar qanı vurur beyninə, dağıdır onu, öldürür. Elədir, vallahi elədir. Niyə kinli olursan, niyə paxıllıq edirsən? Hazır təmiz ol, qoy nələt versin də sənə. Sən başqa, bax, mən çiçəyin o kitab təqdimatım oldu. Bəli.
O diski bəlkə 100 yerdə oxuduqlar indiyə kimi. Mən ləzzət alıram ondan. Nə olar, belə olsun da. Bəli. Özümü öldürürüm ki, çiçək niyə belədir? İlişiyorlar. Çox şükür ki, belədir də. Yaxşı adamların birindən dostluq eləyərik, yoldaşlıq eləyərik. Nə olar, hamı yaxşı olar. Nə yaxşı? Dünyada yaxşılar varmış. Var. Yoxsa məhv olardıq. Məhməd Aslan şeydir. Məhməd Aslan'da da var. Bir də tozlu bir şairin adı yadına çıxdı. Yoxsa tər gölardıq Yaman Əlindən. Yəni Bahadur Fərmandan gələcək şeirimiz əgər Nizamdırsa onu alaq. Yox, hələ Nizam da olsa o şeir dediğiniz bir şeir demişdi. Əlinizin altında şeirimiz gəlsin. Saxlamışam, balaca bir şeirdir. Rasim Kərimlinin, bəli, bəli, çox sağ olun adını. Mən sizin qapını döyə bilmirəm. Tilsimə düşmüşəm, niyə? Bilmirəm. Hər əkadını deyə bilmirəm. Sən kimsən, sən nəsən, sir saxlamışam. Tələsmə saçımda dəni görməyə, dağlarda dumanı, çəni görməyə, qəfildən kör olsam, səni görməyə, zülmətin içində nur saxlamışam. Dərdini dərdlər duyur, əzizim. Qəhəri göz yaşı yuyur, əzizim. Nə zaman istəsən, buyur, əzizim. Gözümün üstündə yer saxlamışam. Sağ olun, gözünüz var olsun. Gözünüz üstdək ki, yerdə daim sevdiyiniz insanlar. Boş yer olsun, çox gəlsin. Boş yer olsun, biz də oralara qona bilək. Çox sağ olun Bahadur mənim bu gözəl şeylər üçün. Bahadur Fərman verilişə gələndə ürəyi ağrıyırdı. Bu dəm ürəyi və özün ovqatı necədir? Valla, həqiqətən biraz özüm pis elədim. Şahiqi görəndə deyim, aşağı, sən nə yaxşı gəldin, sən gördüm, rəyim cəlidik. İndi bu da biz... Çox çətinliklə gəldim, həqiqətən. Təşəkkür edirik dəvətimizi qəbul elədiyinizə görə. Bəli, Aşıq Şahiq. Özü də Bahadur müəllimlə biz çox vaxtı tanış olduğumuz, haradasa gözəl şairimiz Məmməd Dəmirçioğlu'nun kitab təqdimatı vardı. Orada tanış olduq, sonra da sizin kitab təqdimatında tanış olduq. Bahadur müəllimlə... Bəli, bəli. Mən də o kişiyi görəndə böyük elə bir, bir sevgi ilə o kişiyə yanaşıram o gündən bəyədir. Hansı ki o ilk görüşdüyümüz gündən ürəyiniz var olsun, qələminiz var olsun, Allah sizləri var eləsin. Sağ olun. Ağır oturuşdur, batman yerişdir və çox zaman susan, danışanda da isbatlı tutarı danışan bir şəxsdir. Mən həmişə Bahadur Fərmana deyirəm ki, Bahadur müəllim, mən sizi danışığınızda, yəni bu səviyyənizdə, intellektinizdə, müdrikliyinizdə, kamilliyinizdə həmişə elə bilirəm Məmməd İlqarsız. Elə bilirəm ki, bizim öz Məmməd İlqarımız Gəncədədir. Biz sizi o dərəcədə sevirik. Məmməd də sağ olsun, dostumuzdur. Hansı Məmməd sağ olsun? Məmməd İlqar. Nə bilim, bir dəmi, iki dəmi Məmmədlər. Məmmədlər hansı sağ olsun? O cümlədən elə Türkiyədə bizim verilişləri. Məmməd İsmail də sağ olsun. Məmməd Aslan da, Profesör Məmməd İsmail'a da salamlarımız olsun. Məmməd Dəmirçioğlu da. Sağ olsun. Məmmədlər bir iki deyil. Bütün Məmmədlərə salam olsun. Mən də bayaqları bir neçə ad çəkdim. Məmməd Alimi də yadına çıxartdım. And olsun Allaha, bax, vicdan haqqı. Hamısı yada düşmürük. Sonra görsən deyir, mənim adım yedir mənim. Yox, heç səni bəlkə də hamıdan çox istəyirəm mən, amma yana düşmədə, neyim? Bəli, Bahadur müəllim, istəyirəm mən ürəyimdən keçən bir sözdür, bir şeirdir. İstəyirəm Çiçək xanımın bir şeirini oxuyam. Hamının şeirini oxudur, özünün şeirini tək-tək oxuyurlar. Elə mən istəyərdim icazəsi varsa əgər. Ondan bir şiir oxuyardım. Çok sağ olun. Teşekkür ederim.
Xəbərin oldu mu ey dil qafil? Başına pərvanən dolandı getdi. Gecəni səhərə sənin qapında yandı şam ömrünə qalandı getdi. Yolların qara daşına bir sultan mülkünün qara başına min ümid qırıldı qəm savaşına bir ürək qanına bulandı getdi Yaz gəlir həyat olacaq Qoxulaç şəhləri oyaq olacaq Onsuz da bu sevda boyat olacaq Gördün imdaş dünya yalandı getdi Çox sağ olun. Təşəkkür edirik. Çox sağ olun. Bu da sözlə sazın vəhdəti. Bahadır müəllim. Haydi gerdirdi. Fəlsəfə ilə poeziya əks ucalıqlarda dayanan ayrı-ayrı qütüblərdir. Fəqət eyni nöqtədə birləşir. Eyni nöqtədə birləşirlər. O baxımdan bir qısaca bir bizə açıqlama verin. Şeir və fəlsəfə. Şeirdə fəlsəfə, fəlsəfilik yəni. Bu baxımdan şeir necə olmalıdır? Şeir həyatdan gəlməlidir. Sənin canından, qanından süzülüb gəlməlidir. Əgər belə olarsa, onun fəlsəfəsi də yerindədir, məntiqi də yerindədir, hər bir şey yerindədir. Bəzən şeiri yazırlar elmin gücünə, kitabların gücünə. Oxuyurlar, sabahlı yoldaşlar var, uşaqlar var. O şeir alınmır. Hər şey yerindədir. Bütün texniki tərəflər əladır, amma hiss duyğu yoxdur. Şeir hissin, duyğunun məhsulu olmalıdır. Əgər belə olarsa, onun içində fəlsəfəsi də özündən gələcək, məntiqi də özündən gələcək, insanı duyğulandırmağı da, səni haradasa doğulduğun yerə yurda aparmağı da. Yoxsa
Bəzən şehirdə əlaməlik eləyirlər. Yəni o qədər dolaşdırırlar fikirləri ki, yəni bu bir var, yeni şehir yazan, yeni ədəbiyyat yaradanlar var. Onların içində mənim yaxından tanıdıqlarım da var. Bax elə mənim sizdə olan bu kitabımın redaktorunun biri də Azad Yaşar. Həmin o yazarlardandır. Onun məndə kitabı var. Elə şeyləri var ki, düzdə fikir var, amma onu elə formada deyib ki, oxumaq istəmirsən, yaxın qoymaq istəmirsən. Onun orada nənəsinə yazdığı bir, nənəsi dünyasını dəyişib. İlahi, nə gözəl şeirdi. Deyirəm, niyə belə getmir, bu yoldan getmirsən ki, gedib zorla özünü kola gözə salırsan. Bilirsinizmi, modern şeir deyəndə, inkişaf sözsüz ki, çox şey tələb eləyir. Bəzən səhvlər də olacaq o inkişafı tapmaq üçün. O zirveyə çıxmaq üçün adam yıxılır neçə dəfə. Alpinistlər, qolu qırır, kisası qırılır. O cümlədən də şairlər də, yazarlar da yəqin ki, müəyyən bir məqama yetmək üçün sözsüz onların da əzab əziyyəti çoxdur. Amma yenə deyirəm, mənim bildiyim kimi, mən resif verə bilmərəm. Nə də mənə yaraşmaz ki, durum deyim, belirin, belirin. Şehir canından gəlmirsə, havayı özünü yorma. Alınmayacaq. Bu Rəsuluza deyirdi, hasıqqar, xeyri yoxdur. Gəlməyəcək, boş şeydir. Əgər sənin narahat eləyən varsa, sənin ürəyində, qanında, canında, sənin bir şey varsa, o hə, dönüb şeyri olacaq. Ürəyindən, canından, qanından gələn şeirlərdən Bahadur Fərmandan istəyirik və verilişimizin yavaş-yavaş sonuna yaxınlaşmaq üzrəyik. Göyərdi adında balaca bir şeir. Gözümün nurunu, gözümün nuruna şərik oldu çən. Təzə bəzək vurdu saçlarıma dən. Baxdım bu dünyanın pəncərəsindən. Sevdalı qəlbimdə qubar göyərdi. Sevincə qatmağa bir qəm istədim, ömrü girov qoyub sələm istədim, Allaha üç çox qələm istədim, ağvara üstündə nüvar göyərdi. Sinəmdən arahat döyülür ürək, hər an nizam olsun bu nizam gərək, dedim halal olsun süpürəmdə çörək, ovcumun içində qabar göyərdi. Güzel. Bahadur Fərmanın, Bahadur Fərmanın bu verilişdə, bu məqamda bizdən gözlədiyi sual hansıydı, biz onu vermədik? Mən istəyirdim bizim pensionerlər haqqında bir söz deyəsiniz. Nə arayacaqdıq? Pensionerlərin biz pensiyasını qaldıracaqdıq. Bilirsinizmi, indi bu 65 yaş çox dəyərli insanları fəaliyyətdən kənar eləyir. Onların çox gözəl, böyük təcrübəsi var. Yaxşı savadı var, amma yaşın 65-dir, xudafiz. Bu, mən elə bilirəm ki... Biz sizə xudafiz deməmişik, görürsünüz mü? Mən məclisimizin başında. Onlara yazdığım bir şeyi oxuyum. Gəlsin. Ömrün günün zirvə sonu. Vaxt ötdü, zaman keçdi, illər nə yaman keçdi. Xəyallar ölkəsində, bir çınar kölgəsində, Hey darxan qocalar, tez çarxan qocalar, çox verib azalanlar, günbəgün azalanlar. Təsbihi dənə-dənə, danışır dönə-dönə, ötənləri, keçənləri, dünyadan köçənləri yada salır, qəlbini oda salır, çox boylanır keçmişə, sabaha boyu çatmır. Yavan gülür, danışır, taqəti boyu çatmır. Ömür keçir, gün keçir, bilmir neçə yaz qalıb, bircə onu bilir ki, bilir ki, az qalıb. Biz də bilirik ki, verişimizin sonuna lap az qalıb. Bax, bu sona doğru irəliyən dəqiqələrdə istəyərdim hər birinizlə, bax, bu bölüşdüyümüz ovqatın, bir təəssüratını sonda yekunlaşdıraq ürək sözlərinizlə görün, bir hansı təəssüratına ayrılırsınız? Çox gözəldir, Çiçək xanım. Verilişin əvvəlində mən dedim ki, bu studiya, bu veriliş, şəhərimizin çox dəyərli ziyarları var, yazarları var.
Onların bəzilərinin adını mən demədim. Siyahı uzundur. Fərqi yoxdur, onlar incimezler. Yani onlar için de bu tamaşaçı ile, oxucu ile görüşmek için bir məqam geldi, bir imkan geldi. Bu çok güzeldi, çok yaxşıdır. Mən havayı demedim ki, sizin verilişin tamaşaçılarından hoş gördük. Doğrudan da biz onlarla hoş gördük. Görüşmeye bir imkan düştüler. Bak bu şehrimiz için de yaxşıdır. Ziyarlarımız için de, yazarlarımız için de, ümumiyyətlə bütün şehrin əhalisi için çok güzeldi. Niye Gəncənin her şey olsun, bu olmaz? Biz sadece Gəncə ziyarları, Gəncə yaradıcıları için yok. Bütün region bura, için, Gəncə basar için. Bak bu bəli, studiya, mən inanıram ki, Gəncədə, məkan Gəncədir. Bəli. Ama onun müştəriləri. Məkanın Gəncə seçilməyə yaxşı oldu. Ama onun Bakıdan da gelecek, Moskvadan da gelecek, her yerden gelecek. Çok, çok sözsüz. Çok teşekkür ederim. Bir daha gelişiniz için. Biz Bahadır Fermanın yaradıcılığını, şehrini, ovqatını ne kadar dadızdıra bildik. Onun tamaşaçılar özleri verilişe bakan müddətə biləcək. Hə, Şəhadət müəllim, buyurun. Sonda sizden ifa alacak. Bilirəm, ifanızla yekunlaşdıracak. Ancak bir ürək sözlerinizi de alaq. Valla, ben ne deyim? Daha gözəl veriliş gözəl. Bugünləri Bahadır müəllimlə görüşdük, sizlə görüşdük. Mənim yerimlə İncə Dərəsi görüşdük. Bundan gözəl nə var? Gözəl də bugünləri bütün ansamblımız gözəl müşahidə elədilər. Gəncəmiz baxdı bizə bəst indi qıraqlardan baxmasalardı. Çox gözəl sizin verişinizə. Hava çağırsanız biz də toy vaxtına sabimin gələcəyik. Onda belə çıxıb ki, biz toy vaxtında verilişdə çəkməyə də verməyə də. Gözləyək ki, musiqiçilərin nə vaxt toy olur. Qasa qasa, yox, niyə ki? Yəni bizim bu təklifimizi qəbul elədiyinizə görə bütün ansambla təşəkkür edirik. Hər birinizə təşəkkür edirik. Aşıq Şaiq bilirəm ki, uzaq yolu qət eləyib gəlib. Buyurun, Aşıq Şaiq, sonda sizin də ürək sözlərinizi alalım. Bir daha sağ olun, Çiçək xanım. Hər bir kəsə mən də burada öz minnətdarlığımı bildirirəm bizə zəhmət çəkənlərə, musiqiçi qardaşlarımıza. Bu duyğulu könüllər verilişiniz uzun ömürlü olsun, axarlı baxarlı olsun. Vali. Allah bu sizin bu gözəl verilişinizə uzun ömür versin. Sağ olun, qol bir daha varım. Bəli, bəli. Biz sizin sayənizdə belə gözəl verilişləri tamaşaçılara çatdıra bilirik. Bir daha hər birinizə təşəkkür edirik. Bəli, sevgili tamaşaçılar, sonda Bahadır Fərmanın bir şeiri ilə sonluğa ayaq verim. Ömrə dayaq neçə güman... Bağışlasın şehir uman, öz ömrünü yaxşı yaman yönəltmişəm sözə tərəf. Hər azaba o da şərik, sevinci lənk, dərdi çevik, şair ömrü o da şərik, heycan atır közə tərəf. Sevinç dərdə baş əyməsin, kirpiyini yaş əyməsin, bahadura daş dəyməsin, dağdan enir düzə tərəf. Dağdan enir düzə tərəf. Arz edirik ki, bahadurlarımıza, dağdan düzə enən bütün sənətkarlarımıza, özünün dediyi kimi, bax bu yaşda, bu məqamda, dağlardan düzlərə enən bütün yaradıcı insanlarımıza daş dəyməsin, can sağlığı arz edirik. Həzrəti Mevlanə deyirdi, həyat Leyla ilə keçər, amma könül hər zaman Mevlanı seçər. Leyla bir gün bırakıp bizi gider. Fakat Mevlam bizi ne bırakar ne atar. O her zaman bizimledir, bizden ayrılmazdır. Odur ki Yusuf'u quyuda, Musa'nı Tur dağında, Yunus'un ise balık ağzında ettiği duaları bu müqəddəs ayın müqəddəs günlərində her birimize diləmək eşqindən növbəti görüşdə görüşərik deyirik və Allah amanında xoş arzularla, gözəl bir musiqi ilə sizlərdən ayrılırıq. Müzik